Tofik. Üfe, sence bu nerede? Bir dinle bilersen. Elindekine bak. Elindekine bak. Mevcut olana bak. Sen ben korkudursan artık. Bileceksin ki o nedir. Yani ben artık bilirim. Ben artık belirleyen kimi artık sen müeyyen edebilirim ki o neden söper gelir. Bak bu mina aktaranlar, muasir mina aktaranlar yeni teknoloji vasitelerle, böyle aletlerle tapa bilirler. Zamane tam başka zamanedir. Ben isterdim biz konaklarımızı stüdyoya davet edelim. Bugün bizim sevimli konaklarımız var. Biz ilk növbede isterdik sabah fevkalade halları nasıl edelim ki. Peşe bayramı. Onları üreyden tebrik edirik. Oğullar arzu edirik. Mesuliyetli, vacib bir peşenin sahibidirler. Ve bu işte size uğurlar arzu edirik. O ki kaldı masamızda görürsen de. O kadar burada levazımatlar var. Bunlar necə tapmaq olar? Patlayıcılardır. Bəli, patlayıcılardır. Qorxmursan partiyaya? Yox, qorxmuram. Çünki bilirəm ki, bunlar mulajdır. O səbəbdən qorxmuram. Bir də ki, cadı var burada. Sənə dedilər. Burada cadı var. Cadı kimdir? Onu sizə sonra təqdim edəcək. Hələlik qonaqlarımızı təqdim edək. Bugün çox maraqlı və gözəl qonaqlarımız var. Fövqəldə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları Altay Alıyev, Ələkbər Ələkbər və kinoloq Ağa Mehdi Hüseynli. Biz hər birinizi salamlayırıq. Xoş gəlmişsiniz. Sizin bayramınızı təbrik edirik elə indidən. Və cadı, bax, bu gözəl itimizdir. Gözəl itimizdir. Mina təmizləmə işləri ümumiyyətlə Qarabağda necə gedir? Bu işdə itimiz, bax, həm kinologlarımız... Cadı göstərəcək öz məharətini, yeri gəlmişkən, əziz tamaşaçılar. Cadı bizim studiyamızda izlətmişik, indi bəzi ləvazimatları, silahlar var. O tapacaq ki, harada yerləşir komanda. Görək, nə dərəcədə dəqiq tapacaq. Bundan sonra hələ bizə söhbətlərimizə başlayaq. Xoş gəlmişsiniz, bir də salamlayırıq sizi. Gəlin, sizdən başlayaq. Əlbəttə, bax, bu tank əleyinə olan minalar, düzdürmü? Bunların fərqi nədir? Misal üçün, hər hansı bir şəxs, vətəndaş tank əleyinə minaya düşsə birdən Allah eləməmiş. Yəni, əyaq da isə patlaya bilərmi? Yoxsa, yoxsa bu həcmdə görə ancaq tanklara uyğun? Deyil, çünki bunun belə deyək ki, çəki kütləsi insana uyğun gəlmədiyi üçün Nə qədər kiloqram dəyməlidir ona? Mikrofonu bir az yaxın tutun zəhmət deyilsin. Harada, belə deyək ki, 100-120 kiloya olmalıdır. Ona görə də əsas... Yəqin ki, bunun partlayış qüvvəsi adi insana, adi minalardan daha güclüdür. Bəli, bəli, bəli. Altay, bəs deyirlər, bax, sürpriz minalar deyirlər, biz tez-tez eşidirik də. Sürpriz minalar, onun necə, özünə nəyə etibar edir, bax, necə olur? Belə deyək, biz işğaldan azad olmuş ərazilərdə minə təmizləməni icra edən zaman mən misal olaraq göstərə bilərəm ki, OZM tipli minadır, PONUZ-dur, bunlar tələ məftili ilə qurulur. Adam elə gəlir ki, hansısa bir dəmirdir. Bəli. Yəni, təsəvvür olmayan insan heç başa düşməyəcək o nədir? Çünki bilirsiniz, ərazidə ot, kol-kos olduğuna görə onun tələ məftilini ayırt etmək çətin məsələdir. Görmək olmuş. Bəli. İnsan təmas edən zaman, yəni məftilə ayaq ilişən zaman partlayış baş verir. Yəni, bu da qəlpəli minalardır. Yaxşı, bunu sizlə də bir ünsiyyət quraq və bu nəyə yarayır? Necə bunu müəyyən edirsiniz? Və bir sualı mən verim zəhmətiniz. Əlif verməyəm. Baxın, biz deyirik ki, son, belə deyək də, ən son texnologiyaları gətizdiriblər ki, məhz bu minalardan təmizləmiş. Bu, onlardan biridir mi? Gördüyünüz bu cihaz metal axtaran detektordur. Bu, hal-hazırda ən son texnologiyalardan biridir və ölkə başçısı Cənab Prezident İlham Əliyevin qayğısı nəticəsində ən son texnologiyalarla təchiz olunmuşuq. Gördüyünüz bu... Necə tapırsınız? Misal üçün, belə tutursunuz? Detektorla işləmə qaydası bu formadadır və biz torpağın alt səthindəki metal... Yəni, bir az mərkəzə keçin. Çünki oradan görsəmir kamerada. Demə, burada 3 düymə var. Bəli. 3 düymə detektorun həssaslıq dərəcəsinin artırılıb çoxaldılması üçün təyin olunur, istifadə olunur və Neçə metrdən bir o hiss eləyə bilər? Torpağın altında olan 1 metrə qədər metal əşyaları biz bununla aşkar edirik və aşkar etdikdən sonra mina axtaran şəxs öz digər alət və avadanlıqları ilə həmin minanı üzə çıxardır. Onda belə siz yavaş-yavaş belə tədricən bunu edirsiniz, bir az belə gəzdik, gördük burada bir şey yoxdur, bir az yaxınlaşırıq. Belə-belə siqnal yoxdursa, bu formada. Mina axtaran bəli, şəxslərin ən dəqiq işləməsi lazımdır, onların səbirlə yanaşması lazımdır. Çünki ani bir səhv mina axtaran şəxsini... Faciəyə gətmiş qalib. Kim o vaxtımızda keçək yoxsa yox? Keçək, amma bir sualı verim. Altay bəy, baxın, bəs belə deyim, mina axtaranların özlərinin şəxsi təhlükəsizliyi necə təmin olunur? Ki, misal üçün, minimum zərərlə çıxsın da, bax, bu prosesdə. Yəqin, bu geyinibsə, bunun bu... Bəli, aydın məsələdir. Yəni, bizim üzərimizdə olan
zirehli təbliğədir, ilim dəstidir. İlk öncə bunlar min axtaranın üzərində olmalıdır. Bu vacibdir. Və eyni zamanda hər bir min axtaranın qızıl qaydaları var. Yəni bu qızıl qaydalara dəqiqliklə riayət. Nədir onlardan bir ikisini deyə bilərsiniz məsələn? Belə deyək ki, yəni birinci qızıl qayda olaraq əraziyə girdin, geyim qaydanın üzərində oldu. Yəni birinci vizual baxış eləyirsən. Yəni qarşında o işə başlayanda vizual baxış eləyirsən. Sonra tələ məftəni hiss edən alət var. Onunla yoxluyursan, hansı ki tələ məftəni ilə qurulmuş minalar. Bunlara, bunlara. Bəli, omuzdu, o zeymdi. Bu tələ məftə olduğuna görə o alətlə yoxluyursan. Sonra əllə xəfif yoxluyursan, yəni sakit şəkildə. Yoxladıqdan sonra əgər ehtiyac varsa, otların kəsilməsi. Yəni çoxdur. Otlar kəsilir. Məsələn, 7 dənə qızıl qaydalardır. Bu qaydalara hər bir min axtaran dəqiqliklə əməl etməlidir. Yəni ki, ən böyük qayda da səbirdir. Düzdür? Bəli, səbir. Çünki səbirsizliyi, icazənizlə bu səbirsizliyimi cadı ilə bir salamlaşım. Cadı, salam əleyküm. Necəsən? Kinoloqumuz Ağa Mehdi Hüseynli. Əziz kinoloqumuz, bir it, bax bu itin özünə məxsus xüsusiyyəti nədən ibarətdir bizim cadımızın? Yəni necə təlim keçirsiniz buna ki, bu tapır? Biz itlərlə əsasən itlər doğulduqdan sonra aralarından xidmətə yararlı olan küçüklər seçilir. İki ayına qədər böyüldükdən sonra, bizə verilir təlimçilərə. Biz 7-8 ayına qədər bu itlərlə sosiallaşdırırıq bu itləri. Ərazilərlə tanış edirik, yol kənarlarıyla, binalarda, qapalı məkanlarda. 7-8 ay? Davranış qaydaları təlim keçilir. Bəli, bu... Bəs necə o tapırlar? Bax, bu necə tapırlar onu? O iyiliklərini necə öyrəşdirirsiniz onları? Partlayıcı maddələrin içində olan... Barı? Xeyr, proteiniklər bizdən də daha yaxşı bilirlər. Partlayıcı maddə. Bəli, partlayıcı maddələr var onun içində, onun iyi ilə. Yəni bunu belə tutursunuz, o öyrəşir həmini yə? Xeyr, oyun vasitəsilədir o. Oyun mu? Bəli, bəli, uzun bir prosesdir o. Yəni ki, indi danışmağa başlasam çox uzun çəkəcək. Yaxşı, məharətin göstərsin bizim bu cadımız. Biz, əziz, biz izləyən tamaşaçılar, biz studiyamızda bir neçə yerdə metal əşyalar, silahlar yerləşdirmişik. Ki görək, bizim bu itimiz cadı, peşəkar, öz işinin peşəkarıdır. Nə dərəcədə profesionallığını nümayiş etdirib onları tapacaq. Komanda verək ona. Bəli. Verək, sizdən asıl da siz olun. Buyurun. Xaş edəcəm. Cadı. Gəl. Cadı gəl. Nə deyirsiniz ona başlamaq üçün? Axtar. Axtar deyirsiniz, əmri belə bax. Bəli. Cadı, gəl. Mən desəm eləyər, yoxsa siz olun? Xeyr. Ancaq sizə bax, sizə qulaq. Aferin. Cadı, gəl. Otur. Aferin. Cadı, axtar. Axtar. Aha, getdi axtarmaq. Mən bilmirəm, aha, haradadır yeri gəlmişdən. Bu özü axtarır. Nə var orada? Aha. Elə bilir ki, rayalda. Rayalın simlərinə toxunma. Cadı. Axtar. Çox axtarır, ha, nəsə, ha? Sadəcə bilmirəm, bilsən. Orada şəkillərdir, ora getmə çox. Cadı, nə oldu? Tez elə. Aha. Mən heç bilmirəm, harada gizlətmişik, yoxsa ona istiqamət verərdim. Otaqdır. Tapdı deyəsən, nəsə, hə? Oy, baxın bir dənə ona. Nəyə tapmışsan? Yox, yox, o bizim mikrofondan səhv salıb. Mikrofon, elə bir mikrofonun dəmir idi. Cadı? Yox, dəmirlər çoxdur. Cadı, gəl. Aha. Cadı, gəl. Aferin, axtar. Ha, getdi artıq bu istiqamətə. Mən gedə bilərəm ama. Baxım, görməsin. Orada elə... Aha, bu sizindir. Baxın bir dəqiqə. Cadı keç. Bəli. Bu sizin gizlətdiyinizdir. Bəli, bəli. Aa, tapdı ki. Burada həmin o silaha qoyulan elementlərdir, düzdür mü? Bəli. O tutdu, söhrək oldu. Bu bir. Hə, bu bir. Bir neçənə gizlətmiş. Gəlin, bir alqışlayaq da cadını, bir sevindirək. Cadı. Bir dənə də hədəfə geç. Gəl. Yəqin ki, sağ güşəmizdə də olmamış olmaz, baxa. Gəl. Aferin. Aferin.
çatdırdım. Ondan mütləq bir aferin demək lazımdır. Hə, ki sevinsin, motivasiya olmalıdır. Motivasiya vermək. Ona baxmısan, orada yoxdur. Cadı, Cadı ilə bir parkda gəzməyə gəlib. Cadı, ədəbləri keç görür. Studiyamızı bəyənir. Boşuna gəldi, sən parkda. Studiyamızı bəyənir. Aha, deyəsən, duyuq düşüb məsələ buralarda. Onun quyruğunun hərəkətindən artıq onun... Hədəfə yaxınlaşdığını hissəyirdi. Bəli. Orada nəsə var mı diyorsan? Yəni, artıq işarələrdən bilmək olur, hə? Yəni, itin quyruğu qalxıqsa, demə artıq hədəfə yaxınlaşır. Burada var mı quyruğu? Baxın, görürüm, burada bizə nəsə gizlətməyəm şey. Yox, burada yoxdur. Qadı, gəl. İlə. İlə. Tapdı deyəsən. Oy, baxın, tapdı mı? Qaldıraq, aaa, tapdı. Özü də göyü minada. Dostlar, cadını biri alqışlayaq, tapdı. Hətta biri yerə düşdü, Tofiq. Biri yerə düşdü, bəli, hədəflərindən biri. Cadı, aferin, aferin. Tapdı artıq. Növbəti. Yenə varımız mı? Yox, yox, iki hədəfə də tapdı. Uğurlar. Ümumiyyətlə, Əlifər müəllim, xüsusi riskli xidmət, yəni bu, mənim ən böyük hörmətlə yanaşdığım çox məxsusi bir xidmətdir. Burada kadrları hazırlamaq üçün, bax, belə potensialları hazırlamaq üçün, müddət, nə qədər bir müddət lazım olur? Ya peşəkarlarımız nə dərəcədə çoxdur? Məhz, baxın, bizim bugün Qarabağda çox böyük işlər görür və min alamış ərazilərimiz çoxdur və təbii ki, bu da ona gətirib çıxarır ki, tək ləvazimatlar deyil, eyni zamanda kadr potensiallar və neçə müddətdə təmizlənir, bax, bu ərazilər misal üçün? Belə məlumat verim ki, bizim şəxsiyyətimiz bildiyiniz kimi vətən müharibəsindən sonra digər qurumlarla yanaşı xüsusi riskli xilasetmə xidmətində istehkam və pirotexnik bölmələri ərazilərin, işğaldan azad olunmuş ərazilərin müharibənin partlayıcı qalıqlarından, minalardan, hərbi sursatlardan təmizlənmə tapşırıqlarına cəlb olunublar. Və bizim bura cəlb etdiyimiz şəxslər beynəlxalq kurslarda iştirak ediblər, onlar həmin kurslardan sertifikat alıblar və ondan sonra ərazidə işə başlayıblar. Və hər gün dayanmadan, hava şəraitindən asılı olmayaraq, reliefin çətinliyindən asılı olmayaraq tapşırıqların icrasını canla başına yerinə yetirirlər. Bu mənada sizin ANAMA ilə birgə fəaliyyətiniz var mı yəni birlikdə? Bəli, ANAMA ilə birgə fəaliyyət göstəririk, qarşılıqlı fəaliyyət göstəririk və ərazidə minaları təmizləyirik. Fürsətdən istifadə edərək ekran qarşısında əyləşən tamaşaçılarımıza, vətəndaşlarımıza da bu minalar barədə məlumat vermək istəyərdim ki, işğaldan azad olmuş ərazilərə səfər edərkən bu əşyalarla qarşılaşdıqda onlara toxunmasınlar. Gördüyünüz bu mina tank əleyhinə, mina ondan sonra yenidən hər ikisi tank əleyhinə mina adlanır. Bu? Piyada əleyhinə minadır və bunun üzərinə 5-6 kilogram çəkilə təzyiq göstərdikdə artıq mina işə düşür. Bəli. Çox ehtiyatlı olmaq lazım. Bəli. Gördüyünüz əşya deyim, qumbaradır. F1 əl qumbarasıdır. Və bu da çox təhlükəlidir, 200 metr öldürücü məsafəyə malikdir. Ondan sonra bizim bilinən ən təhlükəli minalardan biri OZM-72 minasıdır. Çox təhlükəlidir, bu tələ məftiliyi ilə çəkilir. Əsasən, ot basmış ərazilərdə tətbiq olunur və tələ məftilinə toxunduqda partlayış baş verir. Maraqlısı burasındadır ki, partlayış baş verərkən minanın gövdəsi 60-90 sm hündürlüyə qalxır və aşağı, orta və yuxarı istiqamətlərə içərisində hazır vəziyyətdə gözləyən 2400-dən çox qəlpəsini saçır. Yaxşı ki, siz bu çağırışları etdiniz. Bəli, marifləndirmək mütləq lazımdır. Həmişə deyirik ilk gündən ki, işğaldan azad etdiyimiz torpaqlara icazəsiz, qeyri-qanuni formalarını səfər etmək olmaz. Çünki bütün bunlar səbəbi babudur. Çünki düşmən çox təəssüf ki, bu cür məkirli siyasətini davam etdirib. Biz sizə təşəkkürümüzü bildiririk. Biz sizə peşə fəaliyyətinizdə çox məsuliyyətli vacib. Sabah da peşə bayramınızı bir daha təbrik edirik. Uğurlar arzu edirik işlərinizdə. Təşəkkürlər. Çox sağ olun.
Teşekkür ederim. Biz ise çeliserimize devam edirik. Eğer qonaqlarımız da kino izlemeyi sevirlerse, bak növbəti rubrikamız mesela onlara da aid olabilir. Gəlin kino afişanı izleyelim.